Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Almanya Beynəlxalq Əməkdaşlıq Təşkilatı ilə birgə gender bərabərliyi nədir? Mövcud qadın siyasəti, liderlik və idarəetmə liderliyinin funksiyaları mövzusunda seminar keçilib. Tədbirdə Sumqayıt şəhəri ilə yanaşı Xızı və Abşeron rayonunun icra hakimiyyəti nümayəndələri də iştirak edirdi. Tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin ictimai, siyasi və humanitar məsələlər üzrə müavini, gender zorakılığı, uşaqlara qarşı zorakılıq hallarının qarşısının alınması üzrə monitor qrupunun rəhbəri Ülviyə Müzəffərova bildirdi ki, tədbirin keçirilməsində əsas məqsəd qadınların ictimai həyatda iştirakını gücləndirmək və Azərbaycanda yerli səviyyədə daha çox gender yönümlü idarə etməni təmin etməkdir. Diqqətə çatdırılıb ki, dövlətimizin başçısı İlham Əliyevin tapşırığına əsasən qadınların bütün sahələrdə irəli çəkilməsi, gender bərabərliyinin təmin edilməsi istiqamətində digər bölgələrdə olduğu kimi Sumqayıt şəhərində də mühüm tədbirlər həyata keçirilir, qadınlar böyük işlərə cəlb olunur. Son illər bütün respublikada qadınların aktiv fəaliyyətə cəlb edilməsi məqsədilə mühüm sahibkarlıq obyektləri tikilir, qadınlar işlə təmin edilirlər. Sonra Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin şöbə müdirinin müavini Aynur Veysəlova və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi Qadın Problemləri və Gender Bərabərliyi şöbəsinin məsləhətçisi Aytəkin Hacıyeva çıxış edərək əməkdaşlıq çərçivəsində həyata keçirilən tədbirləri diqqətə çatdırıblar. Qeyd edilib ki, bu çərçivədə 2012-ci ildən böyük layihələr icra edilir ki, bunlardan da ən mühümü elə dayaq mentorluq proqramıdır. Bu günləri bilirsiniz ki, ölkəmizdə insan hüquq və azadlıqların qorunması, xüsusilə də qadın və uşaqların hüquqlarının müdafiəsi istiqamətində, ailənin üstün möhkəmləndirilməsi istiqamətində dövlət tərəfindən çox güclü bir siyasət həyata keçirilir. Və bildiyiniz kimi bir neçə gün bundan qabaq biz yeni bir konvensiyaya qoşulduq, Lanzarote konvensiyasına və bu uşaqların hüquqlarının bir daha da bir qədər də qorunmasına yaxşı bir təkan olacaq. Bu baxımdan bizim təlimlərimiz davam edəcək, digər rayonlar üçün də nəzərə tutulub və eyni sonunacaq bu təlimlərimizin davam etdirməsi gözlənir. Çıxış edənlər qadın hüquqlarının müdafiəsi, məişət zorakılığı, uşaq nigahları, insan əlveri və narkotiklərlə mübarizə, vətəndaşları xidmət və digər mövzular barədə öz fikirlərini bölüşüblər. Ən mühüm məqsədlərdən biri də odur ki, qadınlar iştirak etdikləri layihələrdən həqiqətən bəhrələnə bilsinlər. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.